Anacan, bu sənə son məktubumdur. Ağlama mənim üçün heç bir zaman. Əsgər anasısan, gözünə qurban. Başın dik dursun, gözlərin məlul. Təki, vətən sağ olsun. Ta ki, vətən sağ olsun. Yanında ana, deyərdin ən böyük eşq, vətən eşqidir. Deyərdin ki, vətən çağırsa oğul, məni deyir, vətənin səsini dinlə. Ucunda ölüm olsa belə, gözünü qırpmadan. Ana yanında ama atan hər mənə səslənəndə, vətən deyə çağırardı. Bəlkə də o bilməzdi ama, mənə hər vətən deyəndə, vətənin ruhunu da hiss edərdi. Vətənin ruhunu hiss edərdi. Qocama keçərdi içində mənim, amma mən keçə bilmirəm qocamdan. Bir vaxtlar xoşbaq gülüşlərin eşidildiyi, heykəlləşmiş xaraba kəndərə baxım yanardım. Mən vətən, arxamda dərdi anam yana-yana qalardım. Mən bu dərdi belə qoymaram ana. Mən dərələrdən, təpələrdən keçəcəm. Bəlkə də ilk aklımda öləcəm. Amma gedəcəyim yerlər zirvələrdir, behişdir. Qarabağım, Qarabağdım deyil. Bizi çəkən, bizi bir-birimizlə bağlayan Qarabağdır, vətən bağıdır. Yolunda nə tikanlı tellər, nə çətin yollar, nə də mərmilər durdura bilər bizi. Xoşbəxtəm, vətən üçün gedirəm. Bayraqların ən gözəli, o üç rəngli, o müqəddəs bayraq üçün gedirəm. Bir gün ümidlərimizi gerçəkləşdirmək üçün gedirəm. Bir gün bəlkə də yenidən, bir daha, bir daha doğulmaq üçün gedirəm. Hatta altarını gey memleketim. Ama
çengin, bizim figama çalıyor çengin. Eskin bezdin dur, o sevdi sevdinin. Yalı düşmene göster heddinin. Yasın bile küsver heddinin. Sen ol karabalı şiri pelengin. Bizim figama çalıyor çengin.